Okay, Google. Saturasiya nədir? Pandemiya dövründə tez-tez eşitdiyimiz terminlərdən biri də saturasiyadır. Saturasiya qandakı oksigen dəyərini ifadə edən termindir. Saturasiyanı yoxlamaq üçün nəbz ölçən cihazdan istifadə edilir. Bu cihaz ilk dəfə 1935-ci ildə Alman həkim Karl Mettes tərəfindən hazırlanmışdı. Sağlam şəxs yoxlandığı zaman cihazda 94-96% aralığında göstərici əks olunmalıdır. Saturasiya dərəcəsi bundan aşağı olan xəstələr nəfəs darlığı problemi ilə üzləşə bilərlər. 80%-dən aşağı göstəricisi olan insanların beyin və ürək problemləri ilə üzləşmə ehtimalları olduğuna görə onlara dərhal müdaxilə edilməlidir. Saturasiyanın artırılması üçün oksigen terapiyasından istifadə edilir. Yəni oksigen maskası ilə insana oksigen verilir və beləcə qanda oksigenin səviyyəsi yüksəlir.